Hadisə bir neçə gün əvvəl baş versə də, bu barədə xəbər yenicə yayılıb. Xəbərə əsasən 6 il əvvəl qətildə və quldurluqda günahlandırılaraq ölüm hökmü almış 28 yaşlı müttəhim oktyabrın 14-də Cənubi Xorasan əyalətinin Firdos şəhərinin zindanında dara çəkilib. Həmçinin Zahidan zindanında saxlanılan və cinsi təcavüzdə təqsirli bilinən daha bir müttəhim oktyabrın 15-də edama hazırlıq məqsədi ilə infiradiyə köçürülüb.